Bugünkü dərsimizin mövzusu Microsoft Word 2007 proqramında cədvəllərin çəkilməsinə həsr olunacaq. Məlumdur ki, Word proqramının digər versiyalarında olduğu kimi, məhz Microsoft Word 2007 proqramı da cədvəl çəkmək üçün xüsusi üsul təklif edir. Hər şeydən əvvəl mausun göstəricisini menunun Vstavka bəndinə yaxınlaşdırın və onun üzərində sol düyməni bir dəfə sıxın. Beləliklə, Vstavka lenti adlanan xüsusi bir lent bizi salamlayacaq. Lent müxtəlif bölmələrdən, həmçinin düymələrdən ibarətdir. Bu bölmələr içərisində tablitsa, yəni cədvəl bölməsi öz əhəmiyyətinə görə seçilir. Onun üzərində mausun sol düyməsini bir dəfə sıxaq. Beləliklə, aşağıya doğru istiqamətlənmiş bir menu bizi salamlayacaq. Menunun iki əmri ilə artıq biz əvvəlki dərslərdən tanışıq. Bu dəfə üçüncü əmrini və yaxud da Narisavat tablitsa adlanan düyməni öyrənəcəyik. Bu düymə üzərində mausun sol düyməsini bir dəfə sıxaq. Beləliklə, artıq kursorumuza qələm bərkidildi. Məlum məsələdir ki, cədvəl çəkmək üçün istifadəçidən xüsusi professionallıq tələb olunmur. Bunun üçün sadəcə mausla işləmə vərdişi olan istifadəçi cədvəli çox rahatlıqla çəkə bilər. Cədvəl çəkilməsi üçün ilk növbədə cədvəlin xarici sərhədləri, yəni haşiyələri çəkilməlidir. Bunun üçün mausun sol düyməsi bir dəfə sıxılmalı və buraxılmadan əvvəlcə sağa, sonra isə aşağıya doğru çəkilməlidir. Beləliklə, biz cədvəlimizi təşkil edən xarici sərhədləri, haşiyəni çəkdik. Daha sonra biz cədvəlimizin elementləri kimi onun sütunlarını çəkməliyik. Bunun üçün mausun sol düyməsini bir dəfə sıxmalı və buraxmadan aşağıya doğru çəkməliyik. Beləliklə, biz cədvəlimizə müəyyən sütunlar əlavə etmiş oluruq. Bu prosesi ardıcıllıqla təkrarlayaq və artıq cədvəlimizdə sütunlar çəkildi. Gördüyümüz kimi cədvəlimizdə 6 sütun çəkdik. Daha sonra cədvəlimizin digər elementi kimi məhz sətirləri çəkməliyik. Bunun üçün sol düyməni yenə də cədvəlin istənilən istiqamətində sıxmaq və onu buraxmadan üfüqi istiqamətində sağa tərəf hərəkət etdirmək lazımdır. Və beləliklə, bu cür qayda ilə biz cədvəlin sütunlarını, eləcə də sətirlərini çəkmiş oluruq. Gördüyümüz kimi bizim cədvəlimiz 6 sütundan və həmçinin 4 sətirdən ibarət oldu. Qələmin passivləşdirilməsi üçün sadəcə lent üzərində olan Narisavat tablitsa adlanan düymə üzərində bir dəfə sol düyməni sıxmalıyıq. Gördüyümüz kimi artıq qələmimiz passivləşdirildi. Yəni, kursor öz əvvəlki mövqeyinə qayıtdı. Əgər biz cədvəldəki hər hansı bir xətləri və ya sütunu və yaxud da sətri, həmçinin bütövlükdə cədvəli silmək istəyiriksə, bunun üçün lent üzərində lastik adlanan, yəni pozan adlanan düymədən istifadə etməliyik. Bu düymə üzərində mausun sol düyməsi bir dəfə sıxılarsa, bu zaman yenə də göstəricisi müəyyən pozan adlanan elementlə əvəzlənir və silmə qaydalarından tətbiq etməklə biz cədvəlin müəyyən sətirlərini, sütunlarını, həmçinin xətlərini silə bilərik. Bunu əyani tətbiq eləməyə çalışaq. Məsəl üçün, deyək ki, bu xətti silməyə çalışaq. Bunun üçün xətt üzərində kursorun göstəricisi saxlanılır və sol düymə bir dəfə sıxılır və sonra buraxılır. Gördüyümüz kimi, həmin xətt çox rahatlıqla silindi. Əgər bütövlükdə biz cədvəlimizi silmək istəyiriksə, bu zaman cədvəlin istər sol, istər sağ yuxarı küncünə yaxınlaşdırmalı, daha sonra sol düyməni bir dəfə sıxaraq, onu buraxmadan əvvəlcə sağa, sonra isə aşağıya doğru çəkməliyik. Beləliklə, biz cədvəlimizi tamamilə haşiyəyə aldıq və cədvəlimizin bütün elementləri artıq müəyyən bir rəngə boyandı. Sol düymə buraxılarsa, cədvəlin bütün elementləri silinəcək. Bu göstəricinin, yəni pozan göstəricisinin sadəcə adi bir kursora çevrilməsi üçün mausun sol düyməsini boş bir yerdə sıxalın və bu zaman göstərici adi bir vəziyyətə qayıdacaq. Sağ olun.